Almanya şirkəti ilə imzalanmış müqavilə əsasında daha 240 yeni lift Bakı şəhərinə gətirilib. Xaricdən gətirilən liftlər və digər avadanlıq Bakıda tələb olunan gömrük prosedurlarını keçərək lift təmir istehsalat birliyinin əməkdaşlarına təhvil verilib. Yeni liftlər müasir elektron sistemlə təchiz olunub, elektrik xətlərində açılma zamanı UPS sistemi mövcuddur ki, vətəndaşlar avtomatik təxliyə olunur. Eyni zamanda alınan liftlərə xidmət göstərilməsi üçün mərkəzi dispetcher xidməti sistemi qurulub. Bura lazımi texniki avadanlıqlarla təchiz edilib və liftlərin göstəriciləri daim nəzarətdə saxlanılır. Yeni liftlər istismara verildikcə bu məntəqəyə qoşulacaq. Bugünə yenə də bütün prosedurlar keçdikdən sonra yeni liftlərin alınması həyata keçirilmiş. Bugün Bakıya artıq 240 lift gətirilmişdi, siz burada gördünüz. Bugündən də yəni başlanılır onların montajına. Bundan başqa bildiyiniz kimi həmin liftlər müasir olduğuna görə, onların elektron sistemi olduğuna görə, onlar üçün xaricdən idarə etmə sistemi də quraşdırılmışdır. Və ya sizə də göstərildi, izah olundu ki, nə edir, necədir. Həmin o 581 lift bugün tam gücü ilə işləyir və müasir tələblərə cavab verir. Həmin bugün quraşdırdığımız 625 lift şəhərin ayrı-ayrı rayonlarında, deməli 625 lift quraşdırılır. Onlarda da həmin sistem quraşdırılacaq. Bununla belə gəlir ki, gələcəkdə bütün liftlərin idarə edilməsi və yəni onlara xidmət göstərilməsi birbaşa otaqda oturub operatorlar tərəfindən həyata keçiriləcəkdir. Görmə qabiliyyəti məhdud olan şəxslərin liftdən istifadəsi üçün çöl və içəri düymələrdə mərtəbələrin göstəriciləri Braille əlifbası ilə işarələnib. Yeni liftlərin özəlliklərindən biri də yük qaldırma qabiliyyətinin 450 kg, sürətinin saniyədə 1 metr olmasıdır. Sovet dönəminin liftlərində isə bu texniki göstəricilər 320 kg və saniyədə 0,7 metr idi. Qeyd edək ki, ötən il Bakıya Alman istehsalı olan 581 yeni lift gətirilmişdi.